Dağlıq rayonu Van Gədəbəyə ötən gün axşam saatlarından etibarən güclü qar yağmağa başlayıb. Rayon mərkəzində qarın qalınlığı 10-15, dağlıq yerlərdə isə 25-30 santimetrə çatıb. Hava şəraiti ilə əlaqədar yollarda avtomobillərin hərəkətində müəyyən problemlər yaransa da yol qəzaları qeydə alınmayıb. 33 saylı yol istismar idarəsinin əməkdaşları nəqliyyat vasitələrinin təhlükəsiz hərəkətini təmin etmək üçün gücləndirilmiş iş rejiminə keçib. 40 il təcrübəm var, belə vəziyyət məndə olmur, mən yolda qalmamışam. Yen yəni, belə buz, belə kürtük olmuşdur. Qarlı şaxtalı hava Şəmkirin, Çənli, Bel, Səyidlər və Qasımlılar kəndlərində də müşahidə olunub. Bu ərazilərdə qarın qalınlığı 10 santimetrə çatır. 32 saylı yol istismar idarəsinin texnikası və canlı qüvvəsi yollara səfərbər edilib. Şəmkir-Gədəbə yolunun Qasımal aşırımından keçən hissəsində isə sürücülər üçün çətinliklər yaranıb. Ya saməl aşırı qarlı da müşahidə olunan qarlı şaxtalı hava bəzi avtomobillərin yolda qalmasına səbəb olub. Baxmayaraq ki, yol təsərrüfatı işçiləri qabaqlayıcı tədbirlər həyata keçirir, amma nəqliyyat vasitələrinin hərəkətində məcburi məhdudiyyətlər də var. Avtomobillərin mövsümə uyğun hazırlanmayan və məcburi olaraq açdığını istifadə etməli olan sürücülər problemlə üzləşir. Sıxmaq mümkün deyil, gəlmək çindir. Ona görə də indi elə arxaya qayıtdıxçını da getmək, da yol ariləməkdə də sədə ilə dalaq qayıtmaq hamsına rahatdır. Möhşəm qarıyağ Ləv getsən də ləv çox qar olur. Fədin Natiq qardı. Qarlı şaxtalı hava Daşkəsən və Göyöl rayonlarının dağ kəndlərində də müşahidə olunub. Yolları qardan və buzdan təmizləmək üçün adiatus strukturlar tərəfindən tədbirlər həyata keçirilir. Fərid Mehdizadə, Natiq Hüseyn, Camran Lahiczadə, Gədəbəy Şəmkir